kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Prezident İlham Əliyevin dəvəti ilə Azərbaycana gəlib. Erdoğanı səfər çərçivəsində Ətraf Mühit və Şəhər Salma Naziri Murad Kurum, Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Milli Müdafiə Naziri Hulusi Akar, Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayloğlu, Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fəxrəddin Altun və Prezident Administrasiyasının sözçüsü İbrahim Kalın müşahidə edir. Azərbaycana bir günlük işgüzar səfər edən Erdoğan vətən müharibəsi nəticəsində işğaldan azad edilən ərazidə tikilən Füzuli Beynəlxalq Hava Limanının açılışında iştirak edib. Bu barədə Haber Global kadrlar təqdim edib, Azərbaycan və Türkiyə prezidentləri hava limanının rəmzi açılışını bildirən lenti kəsiblər. Füzuli Beynəlxalq Hava Limanının rəmzi açarları prezidentlərə təqdim edilib. Həmin görüntüləri təqdim edirik.